Hava açılı. Gözəl mart ayın əvvəli. Cırıldayan cürələrin gələn vaxtı. Marketlərimiz üzümüşüm. Dolly da burada. Dolly. Biraz dərin olub su. Evi öyrəl də şaxtı yoxdur. Amma soyuq. İnşallah görə hava açılsın, açılır demir. Bütün ovçulara, qardaşlara, hamısına, ovçularımıza, qardaşlarımıza. Azərbaycan ovçularına. Salamlar. Deyir ki, şu quşuna abi. Baxa, get getir, get getir, götür, get götür, get getir, getir. Getir. Ağlayız. Getir, getir. Ağlayız. Oli, bura bak. Maketlerimiz. Tresk'ına. Zincir. Aferin. Gel. Diye de Sırılayan Züren Erkek. Kilok Tüksünok. Diye de. Bunu getir, getir, gel, getir.
Gətir, gətir, mağladayız. Gəl. Axıllı. Aladis. Yenə cürənin erkək. Cırıldan cürə. Gürok tüsknok. Gözəl hava var, yaxşı. Arabir gəlir quş. Ləzətli. Belə olsa ərab. Sakit, sakit. Düz getdi, düşdü, öyle. Doğru, getdi. Dolu, get, o, get. Dolu. Ona dayanma, get, o, de, o. O, ikincidir. Kamerada düşmeli, getdi, qabağa düşdü. Bu bir şey kamerine. Aferin, aferin. Aladiz. Akıllı bir. Gəl. Doğru gözü nə ağıldı? Çıxıb yılğının üstündə, balacaq yılğının üstündə. Quşlarımız, söylərimiz. Olli. Olli ağıldı. Yaxşı istirahat elədi. Biraz dərin oldu. Yebiyor. Açıb. Qaçacaq. Qaçıb girəcək evin altına. Sizi doğru. Rezin maketlər. Yer az tutduğu üçün. Yaşıl baş da var. Boz uyurdu, əcədmişim. Yəngiləmişim yani. Sonra lap Sovetin növründən qalan rezinlər var. Onları Treskunov cırıldayın cürə cürətdim. Martın əvvəlindən cırıldayın cürə olur.
iyi şeyler, cəlb edici olsun. Yine kalçuk getirmişim. Yani hamısı, bunlar hamısı balaca bir geçmiş olası. Qoymuram. Ondan sonra maket düzələcəm. Əzər biraz. Batı batı. Maladəs, maladəs, maladəs. Olmaz, olmaz, olmaz. Akıllı, olmaz. Akıllı. Erkeği var. Maladez. Gül kimi. Yetsin olmuyor. Hala. Gözel. İnşallah aziz dostlar. Bakın. Her şey güzel. Oradan inşallah maket düzəldir. Ola bilsin. Sizlərə göstərək. Gözəl. Bul quyruq erkəkdir ki. Gözəl istirahat olur. Dolu da soğudu, qaçıb yanıb. Tez yerində. Bu indi səliqəli eləyəcəm. Xarab olmaz. Gözəl. Gözəlliyə bax, evrədə. Bu gözəl qabvasını düzələcək, kürkələcək. Heç nə olmuyor. Qəşək qənədi yerində, başı. Bu da dişisi. Hərəsi yəni. Bir fevral, martın əvvəli yaxşı bəzəyləşir quşlar. Bırakınlar edə cütləşmə dövrəyin geyiminə doğru gedir də. Ona görə çox gözəl. Gözəl. Əziz dostlar, ovçı qardaşlar, bu da ovumuzun yekunu, bugünkü ovumuzun. Gözəl ördəklər vurduq. Çox gözəl, müqavə düzələcək bundan inşallah. Dolu da yanımızda kömür elədi, gözəl istirahat etdi. Sağ olun, sağlıqla qalın. Hamıya uğurlar. İnşallah gələn mövsümdə görüşənə dək. Sağ olun. Dolu. Hadi gelin oğlum.
bitti. Gabra.